Qalan mövcud, bayramdır bayram. Qocaların meşəli xalça. Bayramdır bayram. Xalça meşəlinə gəlir. Yürü!
Hamınıza can sağlığı, ailəmizdən xoşbəxtlik arzulayıram. Bu günləri nəhayət ki, biz 32 ildən sonra Ağcıkən qəsəbəsində və Azad Xocalımızda bayram tonqalları yandırırıq. Bilirsiniz ki, 92-ci ildən bəri biz köşkün düşəndən və düşdüyümüz gündən itibarən Noruz günlərində bir arzumuz oldu. Azad Qarabağımıza, Azad Xocalımıza, Xankəndimizə qayıdarın və həmin ərazidə öz tonqallarımızı yandırırıq. Allahımıza iş kökü bu dualarımız yerinə yetirildi və bu günləri biz Azad Xocalımızda bayram tonqalları yandırırıq. Bu münasibətlə bütün hamınızı təbrik edirəm. Bildiyiniz kimi 2023-cü ilin bir günü Antitora əmirətli sentyabr ayının 19-20 günündə Xocalımız tam işğaldan azad olundu. Artıq Xocalı ərazisinə Xocalıların gedişi başladı. Tikinti, abadlıq, quruculuq işləri başladı. Bu günləri Xocalı sakinləri artıq öz Dədəbaba yurtlarında tikinti, quruculuq işləri ilə məşğul oldu. Bu böyük sevincdir. Bizim üçün, ailəmiz üçün, millətimiz üçün, Xocalılar üçün ən böyük arzudur ki, biz günləri bu arzumuza çatdıq. Və biz 32 ildən sonra Xocalılar şəhid olmuş şəhidlərimizi fevral ayının 26-sında Xocalıda andıq. Abidə kompleksinin münəvvəsi qoyuldu. Cənab Prezidentimizin rəhbəri altında bu tədbirə həyata keçirildi. Siz hamınız da televiziyada, mətbuatda bunu şahid oldunuz. Artıq biz Xocalıların bir ümidi qalır. Torpağımıza, vətənimizə qayıtmaq, qurub yaratmaq, bizdən sonraki gənc nəsli həmin ərazidə təlim tərbiyəsində məşğul olmaq. Azərbaycan dövlətinin, xalqının gələcək ümidlərinin arzuları uğrunda çalışma, mübarizə aparmaq. Bu gündə hər gününüzə müvəffəqiyyətlər arzulayıram. Dərindən təhlil etsən, bayram barışıq bayramdır. Bayram qonşuluqdur. Bir gündə qapısına qonaq getməkdir. Əzizlərini anmaqdır. Bayram demək olar ki, Azərbaycan xalqı üçün hər şey deməkdir. İnsanın Azərbaycan xalqı bu bayramda İnsanlıq üçün bütün nə varsa onun hamısını yad edir. Suyumuzu, torpağımızı, havamızı, odumuzu, bütün hamısını yad edir. Bu, yəqin ki, vəziyyət dünyada yeganə xalqdır ki, belə bir gözəl bayramın adət ənənəsi var. Bizə də düşür ki, bu bayramı yaşatma, gələcək nəsillərə çatdırma. Bu bayram ərəfəsində Ali Baş Qarabağ Prezidentin imzası ilə rayonumuzun üç vətəndaşı medalla təklif olunur. İstərdim ki, bu bayram
münasibəti ilə bu öndərin işinə sadiq olmuş insanları həmin medallarla təltif edin. Məşhur şükür. Bu medal Ulu Öndər'in 100 illi münasibətiylə Ulu Öndər'in dövründə çalışmış, işləmiş, fəaliyyət göstərmiş şəxslərə təqdim olunubdur. Bilirsiniz, Şükür müəllimin Ulu Öndər'in dövründəki fəaliyyətini də, xidmətlərini də bilirsiniz və Cənab Prezident tərəfindən təltif olunubdur. Eynən rayonumuzun ən aparıcı ilahi məhsən rəhbərlərindən biri Məzahir müəllim bu medalla təltif olunubdur. Məzahir müəllim Bakıda da ezamiyyə dedi, inşallah gələndə o da idarədən həmin medalı alacaqdır. Çox sağ olun, evinizə şadlıq, xoşbəxtlik, ailə üzvlərinə hamınıza bizdən bayram təbriklərini çatmanızı arzu edirəm. Diqqət görün, sağ olun. Həyat mənasını daşımaqla həm də Azərbaycan xalqının yeni ildir. Nəğmən gətirsin qulduzlara, aylara, atılan çiçəklər qaynayan çaylar, gətirsin fəsillərə, baharlar yaylar, sevginin yolları azad bahar olsun, sevilib seçimlər bəxtiyar olsun. Novruz həyat yenidən canlanır, torpaq qış yuxusundan oyanır, bitkilər baş qaldırır, ağaclar çiçəklənir, gecə ilə gündüz bərabərləşir və beləliklə də yeni həyat başlayır. Çiçəklənmiş yaz günündə, bahar bayramında gəlin qoxmaq üçün sözü verək ifaçımız Xocalı şəhər 3 nömrəli Uşaq Musiqi Məktəbinin müəlliməsi Hümbət Ola Müsalə, bahar olsun.
qışınla, payızınla. Novruz xoş gəlmisən sən. Nurunla, payızınla. Qula qolu qaparam. Üzük sırğa taparam. Bəs bir hal gecəsində. Evdəkilər sağ olsun. Ana dursun ayağa, çosaya pay versin ana. Get ay çosa, get. Mərmər hovuzun dırağında, Abdülbüllər oxur şah budağında. Hər nə istəsən xudadan aldım, Bədəlləş dükkanın yadıma saldım. Bədəlləş dükkanı tamam tıraqma. Qurbanın olum yaşıl çıxalı, Dərbətlə isən yoxsa buralı. Baxcanızda gül olsun, gül olsun, bülbül olsun. Bal olmasın, yağ olsun, evdəkilər sağ olsun. Hanım ayağa dursana, çosaya pay versənə. Meday çosa, gel, gel. Çosa öldü. Çosa, ay çosa. Çosa, yaxşısan? Ay çosa, uyan. Ben lazım sözümüzü, dur. Ben cürcürüm. Bunu yerim kız, yazık değil bu. Yaxşısan, ha? Böyle tanki nefessin. De görüm, haradan gelsin sen? Ben? He. Dərbətdən. Dərbətdən. Ay can, sağ ol çosa. Ne getirmişsin? Alma. Alma, ay can. Alma ne elədin? Almanı sattım. Esponu ne elədin? Puluna da çeyi 300 aldım. 300 aldım? Sen? Sağol çosa, 300 ne eləmsin? 300'ü de çeyi vurdum öldürdüm. 300'ü? Niye vurdun eş 300'ü? Demeli kardeş, aldım getirdim. Beni boynuzladı, ben de vurdum öldürdüm. Başın sağ olsun çosa, erşin uzun bez kısa. Başın sağ olsun çosa, erşin uzun bez kısa. Ala kefensiz ölmez çosa. Bazarda həsir, bəlir Salmani. Göy deyil əsir, bəlir Salmani. Çosam tələsir, bəlir Salmani. Bazarda üzüm, bəlir Salmani. Nimçəyə düzüm, bəlir Salmani. Bir ala gözüm, bəlir Salmani. Çosanı tez yola sal, onun ürəyini al, qoy desin, salamat qal. Get, ay çosa, get, get. Ay ços, çosa, gəlmişsən, gəlmişsən, midanəsən. Almayınca payını, çəkilmə bir yanəsən. Beş yumurta payındır, olmaya almayasan. Mənim çosa boynuyum, acır necə dincil deyim. Ona kulağı sanına, kulağı cincildeyim. Benim çosam kanlıdır, kollarım her canlıdır. Çosama el vurmayın, çosam iki canlıdır. Emiri döç başında, kerem oynar başında. 155 yaşında, Allah cavan oğlandı çosam. Gelay çosa, gel, gel. Nasıl konfet demedim onlar? Mandalina demedim. Bu başqa məsələ. Bayaqdan payımı vermişsiniz ki, mənim də kefim çökəlsin. Ay cama, bir ildir ki, Novruz bayramı gözləyirəm. Qulumu doldurum, o görüm xurcunumda nə var, nə yox. Şəkər bura, bih, bih, bih. Baklava, qoz, fındır, bih, bih. O keçəl, o keçəl, oğul sənə. Mikrofonu ayırdım, yavaş elə qaqa. Nəfəs köstün yıxılsın, Demə, bağışlar keçəl.
Bu bayram günü bizə dalaşmaq yaraşmaz. Gərək hamı bu bayram günündə can deyib can eşsin. Küsürlər də barışsın. Hə, küsürsən qardaşım, düz deyirsən. Qaqlar, bu cama sənə deyə bayram günü deməz də küsürsən ki, sən yerdə alaşır. Gəl barışaq. Gəl. Deyirəm indi ay keçər. Dedik, güldür, əyləndir. Gəlin bizə gedik, hörmətli qonaqlarımızın bayramını təbrik edək. Yumurta döyüşdürək, nə deyirsən? Sağ ol, güzəl qarşına, təhərsiniz. Sizin çoxunuz bayramı təbrik edin. Digər qonaqlarım olunuz bayramı təbrik edin. Neçə bilində bayramlar çıxasın, 100 yaşayasınız. Sizinlə yumurta döyüşdürmək istəyirik. Amma nə var, nə var, bir şərtiniz var. Mən uçsam, siz əlini görürsünüz. Siz uçsam, ben mayacaklık da 20 manatları da dönürüz. Ben tutsam. Siz tutsam. 50 manatı yersin. Siz tutsam. Ben yine 20 manatı yersin. Aslında 50 manatım var. Siz neler vereceksiniz? Çetemle çözer. Bayram gün bizim var. Öftesin yok. Ansız. Tutursunuz. Ay. Sağ ol dostum sence. Aa. Oğlum sabre. Oğlum sen ben damla yumurta. Başka kim değiştirmesin yumurta? Değiştirmesiniz. Değiştirmesiniz. Ne oldu? Görsene bir şey. Ben 20 manat. Görsene al bizden korkur da. Dövüştürürsünüz. Dövüştüren para. Ha, yumurta da verir ha. Her tek yani sen dövüştürsün. Aç dövüşe, aç dövüşe. Yok keşke. Ay sağ ol. Gördüm onu. Ya, kuduzdur. Hala. Sağ ol. Uzun mu sağa? Sağ ol. Başka solmasın vətən, səbəni tükərdib süfrəyə düzən, ellərin çörəksiz olmasın vətən. Tükənməz sərbətdir çaylardan axan, meh əsir titrədir Novruz gülünü. Otların altında boylanıb baxan, qar gülün Novruzun təzə gəlin. Novruz həm toy büsət, sevib-sevilmək aydır. Yazın gəlişindən ürəklər diqqətə gəlir, hislər oyanır. Baharın sevgililər bir-birində könül açır, valideynlər elçi gedərlər, nişan mərasimi həyata keçirir. Məhəbbət nur saçır, sevinç oyanır, qəlblər ilk eşqin şöyrəsini saçır, yel oğlu özünü göylərdə sanır, ömrə bahar gəlir, bahar bayram gəlir, bahar günləri ilk bahar gəlir. O büyük Xocalı şəhərli nömrəli uşaq musiqi məktəbinin müəllimi Məmmədov İsmail və bizim qonağımız Məmmədov Məhəmməd.
Sevsevenler məskəni, zəhmət hünər vətəni Sevsevenler məskəni, zəhmət hünər vətəni Quşdum mənməni, mənim Azərbaycan Şərəfim, şöhrətim, şanam İş bahar gülünün sən Çölürlər bir əgər Yürü
gözləri uyandı bayanma, diri-iri gözləri ayrılma. Hər görəndə səndə ki, ürəyim oda düşər. Səsiz qoyma məni dərgi, sumanıb yana düşər. Ol düşər sabahı dəvən, yan düşər ayağa, ayağa, ayağa. Ömrüm bilməyən susa, qardaşın dünya susa, anam bana susa, Azərbaycan. Thank you.